Aziz ve hürmetli konaklar, hanımlar, canaplar, dostlar, kardeşler, uzaktan gelen, yakından gelen, hamınız hoş geldiniz. Bugün benim oğlum Rahman ailesine bu təzə yurda, təzə evə, təzə biniyə. Arzu edirəm hər biriniz ayınızda gözəl gün olsun, belə gün olsun. Ayaklarınıza sağlık, hoş gelirsiniz. Bugün məclisdə əyləşən dostların 80-90% musiqiçidir. Elə bir gözəl məclis aparacaq ki, bu tarixdə qalsın. Bizim Azərbaycan torpağından 600 km yol gələn Elman Namazoğlunu bir alqışlar gəlsin onun kollektivinlə bərabər. Xoş gəlirsiniz. Bizim balaca qardaşımız Aris xoş gəlir. Bir alqışlar gəlsin. Ramin bacım oğlu xoş gəlir. Bir alqışlar gəlsin. Və bütün bugün burada iştirak edilən qonaqların hamısını ayrı-ayrılıqda təqdim edəcək bizim hörmətli tamadamız Məhəmməd Fəxralı. Xoş gəlir. Uğurlar arzu edirəm sizə can sağlığı. Yaxşı yiyin için ambar zəngindir. Musiqiçi ocağıdır. Hər şey qaydasındadır. İş onu atdığı. Sağ olun. Çok sağ olun. Mehman əmi gözünüz aydın olsun ki, bilənçi günü sizlərə qismət elədi Allah Taalamız. Eyni zamanda gələn qonaqların, dostların hər birini salamlayıram. Bugünkü günü elə bir gündür ki, bu bir ilin, bir obanın toyu deyil. Bu bütün Borçalının, bütün Borçalı musiqiçilərinin, hər birinin xoş günüdür. Hər birimiz xoş gəlmişik. Gələn qədəmləriniz mübarək olsun. Dəyərli qohumlar, dəyərli dostlar. Bu gözəl gündə hamı bilir ki, Mollaoğlu ocağında, Mollaoğlu elində əyləşmişik və Borçalı aşıq sənətinin ustad sənətkarı olan Aşıq Məhəmməd ocağının ışığına yığışmışıq. Və bugünkü günü Rəhman qardaşımızın yenicə tikdiyi bu evi yeşiyi xeyirli olsun deyirəm. Arzum budur ki, o iki körpə balasının həyatın mərhələlərinlə xoş günlərini görsün inşallah. Murad bəyimiz, Fuad bəyimizin bu gözəl günü, kiçik toy günüdür. Hər birinizə xoş gəldin deyirəm. Dəyərli dostlar, bugün qeyri-adi bir toydur. Ona görə ki, musiqiçi ailəsindədir. Məclisdə əyləşən iştirakçıların da böyük əksəriyyəti musiqiçilərdir. Və Rəhmanın göz aydın olsun. Rəhmanın ailəsinin, onun xanımının göz aydın olsun və gələn dostlar, hər biriniz bu gözəl günə dəyərli vaxtınızı ayırmışsınız. Rəhmanın ocağında, Rəhmanın ailəsində, onun evlatlarının xoş gününə onu tək qoymamışsınız. Hər birinizə Rəhman adından və öz adımdan təşəkkürlə eləyirəm. Bu gözəl günümüzü nura döndürəcək dəyərli bir ansambl. Nəinki Azərbaycanda, Azərbaycanın hüdudlarından kənarda belə populyar olan dəyərli qardaşlarımız, dostlarımız, musiqiçilərimiz bugünə təşnif buyurub. Başda hamımızın gözəl tanıdığımız gitara ifasının mahir ifaçısı gitaranın Elman Namazoğlu. Elman müəllim xoş gəlmişsiniz. Qarmonda Vahid qardaşımız. Sinsatırda Rəşad Ucarlı. Zərb alətlərində Eldəniz qardaşımız. Nağarada Famil qardaşımız. Və bizim öz el oğlumuz olan Orxan qardaşımız da klarnetdə qoşulacaq bu ansambla və qoşuldu. Gözəl müğənnilərimiz, populyar müğənnilərimiz, əslən Borçalıdan olan, Borçalının fəxirləri olan Aris Hüseynov. Təqdimat olun Aris qardaşım. Xoş gördük. Eyni zamanda Borçalımızda həmişə qürurla adı çəkilən müğənnilər sırasında Ramin Əliyev. Ramin qardaşım. Mən Məhəmməd Fəxralı sizlərin qulluğundayam. Operatorlarımız Marneolu'da yox, Borçalıda populyar olan efir studiyası Elvin Vəli qardaşlarımız, kameramanlarımızdır və səhnə arxasında bir qardaşımız var, Seymur qardaşımız. Toylar olsun ocaqlarda, körpə gülsün bucaqlarda. Məclisdəki qonaqlar da bir ağızdan amin desin. Allah bugünkü günə özü xeyir versin. Mən bu gözəl günümüzü açıq elan edirəm. Kilvələrimiz gələnəcən. Hər iki müğənnidən xahiş edərdim. Mən elə məsləhət gördük ki, Ramin Əliyevə söz verək birinci.
ve Elman Namazoğlu başta olmakla bu güzel ansamblın bu gece sizdi bizdi güzel bir yadda kalan toy geçireceği inşallah. Buyurun, buyurun. Namık kardeşim buyurun, sizlerin şerefine güzel bir müzik gelecek. Buyurun. Çok sağ ol Mehmet Mellim, bizlere söz verdiğinize göre. Bir daha her birinizi salamlayıram, güzel kardeşler, güzel analar, bacılar. Her biriniz hoş gelirsiniz bu güzel güne. Arzu ederim her birinizin ailenizde belirli güzel günler olsun. Nasip kardeş, siz de hoş gelirsiniz. Hamınızın ailenizde belirli günler olsun. Bu güzel günümüz mübarek olsun. Güzel Murat balamızın ve Fuat balamızın şerefine bir güzel alkışlar gelsin, kahiş ederim. Çok sağ olun. El çalan elleriniz var olsun. Mübarek olsun. Thank you.
Alışam yanan bu dildə. Dadım yavan çörək yaş əllərindən əl, əlim üzülməsin ayana kaş əllərindən. Sənin göy damarlı yaş əllərindən əylib öpməyim uzatdı məni. Sizin üzünüzdə gözəldi dünya. Siz dərdlər, sevinçlər yaşadısınız analar. Allah tək, Tanrı tək siz ucasınız. Bizi yaradan da siz, yaşadan da siz. Yox olsun azarlar, mərdum azarlar. Dünya da abırlı ismətli olsun. Qeyrətli oğullar, ismətli qızlar görüm anaların qismətli olsun. Yaşayın, yaşayın 80 il, 100 il analar. Tale saçınıza qar səpəndə də, gümüş telinizin bey höpəndə də belə gözəl qalın, gözəl analar. Analı dünyamıza eşq olsun, anaların şərəfinə bir alqışlar gəlsin. Aşıqəm biz gələk, mən aşıqəm biz gələk, şad güllərə ay dostlar əmişə biz gələk. Arz edirəm ay dostlar, arz edirəm rəhmən qardaşımızın bu gözəl balalarının böyük toyuna da biz gələk. Əziyam aydın olsun, əziyam aydın olsun, ay dostlar, ay doxsun, aydın olsun. Bugün nə gözəl toy günüdür, ay rəhman qardaş, belə havamazan gözümüz aydın olsun. Aman, aman, ay, aman, canam, ay, yarım aman. Ey əzizim, ay, ay. Uzaq-uzaq illərdə adım var, ünvanım var. Dastanlara sığmayan şöhrətin var, şanım var. Uzaq-uzaq illərdə adım var, ünvanım var. Dastanlara sığmayan şöhrətin var, şanım var. Qəhrəmanlar içində neçə qəhrəman var. İçində neçə qəhrəman olmam. Cavanşirəm, babəkəm, nəbiyəm, kanalı, yaya. Azərbaycan oluyam, Azərbaycan oluyam. Cavanşirəm, babəkəm, nəbiyəm, kanalı, yaya. Azərbaycan oluyam,
Azərbaycan oğluyam, Azərbaycan oğluyam, Azərbaycan oğluyam. Nizamilər evladım, nəsimilər nəsliyəm. Yurdum onlar yurdudur, mən günəşə bəsliyəm. Nizamilər evladım, nəsimilər nəsliyəm. Ay yurdum onlar yurdudur, mən günəşə bəsliyəm. Təbiyyətim belədir, toy bayram həvəsliyəm. Təbiyyətim belədir, toy bayram həvəsliyəm. Sonrası duz çörəkli, arallıyam dağlıyam. Azərbaycan oğluyam, Azərbaycan oğluyam. Sonrası duz çörəkli, arallıyam dağlıyam. Azərbaycan oğluyam, Azərbaycan oğluyam, Azərbaycan gülüm oğluyam, mən bu yelin oğluyam. Azərbaycan oğluyam, Azərbaycan oğluyam, Azərbaycan oğluyam, Azərbaycan oğluyam. Mübarək olsun, çox sağ olun. Hər şeyin əlləriniz var. Nəyin ki bu alqışlar sənə, nəyin ki bu ansambula, bütün Azərbaycan oğullarına da bu alqışlar. Böyük millətimiz var olsun, dəyərli millətimiz var olsun. Arzum budur ki, Aris Seynov, Aris Seynov buyursun. Bir gözəl, o da öz sözlərindən, öz təbriklərindən məclisimizə bir xoş ifalarınla zövq versin. Buyur qardaşım. Çox sağ olun. Əvvəla mən də təbii ki burada yerləşən bütün qonaqlarımızı, məclis əhlini salamlayıram və bu gözəl toyumuzu ürəkdən təbrik edirəm. Balaca bəyimizi ürəkdən təbrik edirəm. Böyüsün, böyük olan olsun inşallah. Böyük toyunu görək. Və bugün təbii ki musiqiçi məclisidir, gözəl bir məclisidir. Burada bütün musiqiçilər əyləşib və mən deyərdim ki, bunun da bir səbəbi var ki, bugün bizim Azərbaycanımızdan təşrif buyurmuş bizim hörmətli böyük sənətkarımız Elman Namazoğlu'nu gəlin bir daha ürəkdən alqışlayaq. Alqışlarımız nə qədər çox olsa, o qədər də Elman müəllim gözəl ifa edir. Təbii ki, Elman müəllim hər bir ifası gözəldir. İnşallah bugün yaxşı olacaq. Buyurun. Güzel sənə məlum olsun, alışıban yanıram mən. Güzel sənə məlum olsun, alışıban yanıram mən. Qara gözlər süzüləndə dağım aralsa
başından bağlar onu.
Bir daha mübarək olsun. Çox sağ ol, Məhəmməd müəllim. Bir daha bizlərə söz verdiyinizə görə mən də öz adımla gözəl qardaşımız Rəhman qardaşımı təbrik edirəm. Onun xanımını təbrik edirəm. Kirbələrə göz aydınlığı verirəm. Bir daha mübarək olsun. Eşq olsun gözəl qonaqlarımıza. Kim əgər istəməyir anasın xar olsun. Kim əgər istəməyir anasın xar olsun. Dili lal, gözləri kör, qulaqları kör olsun. Kim ala zəhmətin dansam, ona ar olsun. Kim ala zəhmətin dansam, ona ar olsun. Çəkər evlad üçün əziyyəti sən ayağına. Qolum oldu izlərimin taqəti sən ayağınam. Sağ ol, bahis kardeş, eşk olsun Vahid kardeşimize. Özel kardım. Neslin əlifbası anadır ana. Bu sert həqiqəti qoy bilsin hər kəs. Bir ana 100 evlat verir cahana. 100 ana, 100 evlat bir ana çəkəni çəkməz. Cənnət gəzdirərlər ayaqlarında. 5 qitə, 5 parmaq ana əlidir. Bütün millətlərin bayraqlarında ana şəkilləri çəkilməlidir. Analar günəşdən aydan qəlbidir. Ay Rəmin müəllim, silərlər ürəkdən kədəri yası. Dünyanın ilk himni ana laylası, dünyanın paytaxtı ana qəlbidir. Sağ ol, Məhəmməd müəllim, var ol. Yeganə kəsdir anam əzizdir, müqəddəsdir mənə. Yeganə kəsdir anam əzizdir, müqəddəsdir mənə. Yer üzünün mələyi ancaq anadır mənə. Gedib gəlsin baxışların bəsdir mənə. Gedib gəlsin baxışların bəsdir mənə. Qolum oldu izlərimin taqəti sən ayağınam. Gözəl alqışlar gəlsin gözəl sənətkarımızın şərəfinə. Nəsiyyəti istəyir. Könlüm ata nəsiyyəti istəyir. Dillərinə qurban olum ay dədə. Ay, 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 ay.
şairəm səhvim üstə day mənim İstəyirəm səhvim üstə day mənim Əllərinə qurban olum ay dədə Çox sağ ol, sağ ol. Mən bəhmanam sən yurdunda bilməni Mən məhmanam sən yurdunda bilməni Dara çəkin həftə məni, il məni Onun durur səndə sonra el məni Onun durur səndə sonra el məni Əllərinə qurban olum ay dədə Aman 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 Aydan Aman aydan Aydan Bir daha mübarək olsun. Gözə qarışmışın gözləri aydın olsun. Sağ ol. Çox sağ ol. Ay Rəhman. Buyur qardaşım, Ariz qardaşımızdan. Bir gözəl alqışlar gəlsin Ariz qardaşımızın şərəfinə. Buyurun. Buyursun gözəl qardaşımız. Ay Məhəmməd deyirəm, bax bu tərəfdən görürsəm. Görürsəm. Allah saxlasın. Allah saxlasın. Hər birinin cibləri dolu olsun, qardaşları həmişə dost toyuna qismət olsun. Bir-birimize bu dünyanın
həsrəti yordu məni Həsrətim yordu məni Çəkməyə tabım qalmadı Çəkən deyiləm Səni gözləyəcəm gələnə kimi İnan ki gülməyi unudacaqam Sən mənim üzümə gülənə kimi Aldın əllərimdən aldın dözümü Özgədən soruram indi özümü Mən silən deyiləm ağlar gözümü Sən özün əlinlə silənə kimi Xəyalın ruhundan Adın dilimdən Çıxmaz çəkilsəm də dara zülümdən Cığat eləm Nə gəlir ki əlimdən Səni sevəcəyəm ölənə kimi Səni sevəcəyəm ölənə kimi Düştüm, gelebildim ya geldim Ben yara varalım,
bu gözəl anda mən xahiş edərdim Elman müəllimdən, Elman Namazoğlundan gözəl bir ifa gəlsin dostların şərəfinə. Biraz da dinləyək. Yəqin ki tələsmirik. Allahın birinə şükür. Buyursun Elman müəllim. Sonra isə davam edəcəyik. Buyurun. Thank you.
Thank you.
güzel, güzel. Her şey çok yüksek seviyede. Allah saklasın. Kazancımız hemşe, toylara güzel günlere. Buyurun. Oh, oh, oh.
Hər biriniz gözəl ifa, yüksək səviyyədə var olasınız. Şebu hicran yanar canım,
Döker kan geçmi gir yanım O yadar kalbiye hanım Kara bektim uyanmazmış uyanmazmış ay ay Felekler yandı ya ahımdan Felekler yandı ahımdan Muradım Şam'e yanmaz mı? Sanmazmış neni bu alem işte kara gözlü nigarım var gece gündüz fena ilden ne sevr ne kararım var yar ederler derdi bilmezler beni teklif gülzar Ederler derdi bilmezler Beni de ekli bir gün zare Ariz kardeş Gündüz gece
gündüz gece boy. İki kapalı bir andan gidiyorum. Gündüz gece, gündüz gece, gündüz gece, gündüz gece. Dönür başımda ne madem hayal sevgilimin. Al yegane ümidi penam bir menim. Bir ben idim. Onun yegane ümidi penahı bir ben idim. Güneşen nece keçin mensiz halı sevgilimin. Sevgilimin sen. Sevgilimin. Bir alkışlar gelsin, hayal edelim. Allah saklasın her birimizi, eşk olsun. Her ikisi bizimdi. Allah her birimize tuhaf kısmet eylesin. Duyabilsem, ağlayabilsem,
ki benimdir. Sana sevdiğim diyemem, yalan, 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 vallahi yalan, inan ki yalan. Sen kara sevdamsın benim, duman, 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 hasretim söze. Maşallah, Allah saklasın. Ramin Aliyev, Aris Hüseynov, her ikisi bizimkilerdi. Özümüzünkü de aynı zamanda. Bak bunlar da, gelen konaklar da, musikçiler de, onlar da bizim ana vatanımız Azerbaycan'ın güzel güşelerinden bu güzel güne teşnik buyururlar. Her birinizi bağrıma basıram. Başta Elman Mellim olmakla, Vahit Mellim olmakla, bütün maestro ensemble her birinizi. Var olun kardeşim.